Növbəti 7-ci sualın izahına baxaq. Deməli, əziz şagirdlər, bizə bildirilir ki, göy rəngindən verilən atomlar azot atomlarıdır və görürük ki, 2 göy rəngli atom verilib, yəni N2. Üzərinə gəlinsin. Sarı rənglə verilən atomlar isə hidrogen atomlarını bildirir və 2 hidrogen atomu var. Yəni 2 hidrogen atomu görürük də birləşib bir-birinə. Deməli, azot və hidrogen arasında baş verən qarşılıqlı təsir reaksiyasından NH3, yəni amoniak alınır. Bunu şəkli əsasən də müəyyən edə bilərik. Görürük ki, alınan maddədə bir göy atom var, yəni azot atomu, 3 sarı atom, yəni hidrogen atomu. Bunu bildik. İndi əziz şagirdlər, birinci növbədə biz reaksiyanı bərabərləşdirməliyik. Sağ və sol tərəfdə atomların sayı eyni olmalıdır. Görürük ki, sol tərəfdə 2 azot atomu var, sağ tərəfdə isə 1 azot atomu. Sol tərəfdə 2 hidrogen atomu var, sağ tərəfdə 3. Deməli, biz ilk öncə hidrogen atomlarını bərabərləşdirək. Biri 3, biri 2. 3 və 2-ni hansı, yəni ortaq olaraq nəyə gətirə bilərik? 6-ya. 6-ya gətirmək üçün mən bunun qarşısına 2 yazmalıyam. 2 vurulsun 3, 6. Burada 3 yazmalıyam ki, 3 vurulsun 2, 6. Hidrogenlər bərabərləşdi. Azotlardakı 2 azot atomu sağ tərəfdə, 2 azot atomu sol tərəfdə. Azotlar da bərabərdir. İndi deməli, bizə bildirilir ki, reaksiyanın söz tənliyini yazın. Söz tənliyi deməli bu şəkildə olacaq. Azot üstünə gəlinsin hidrogen bərabərdir amoniak. Söz tənliyi bu şəkildədir. Keçək B bəndinə. B bəndində bildirilir ki, deməli, reaksiyaya 2 molekul azot və 8 molekul hidrogen arasında gedərsə. Deməli, reaksiyanı təzədən yazıram. 3H2 əmələ gəlir 2 amoniak molekulu və bildirilir ki, 2 molekul azot və 8 molekul hidrogen arasında gedərsə. Deməli, biz bilirik ki, 1 molekul azot reaksiya daxil olduqda onunla 3 molekul hidrogen qarşılıqlı təsirdə olur. Bəs bizə deyir ki, reaksiyada 2 molekul azot götürülsün. Əgər biz 2 molekul azot götürsək, bəs neçə molekul hidrogen onunla qarşılıqlı təsirdə olur? X molekul. Bərabərdir. 2 vurulsun 3, 6, 6 bölünsün 1, 6 molekul. Bizim deməli 2 mol azot götürsək əgər, şərt bizə belə bildirir, onunla 6 mol hidrogen qarşılıqlı təsirdə ola bilər. Çünki 1 molu 3 moldur, yəni reaksiyadan görürük də molekuldur. 6 molekul hidrogen qarşılıqlı təsirdə ola bilər. Amma bizə bildirilir ki, 8 molekul hidrogen götürmüşük. 8 götürmüşük, 6 molekul hidrogen sərf olunur. Bəs neçə molekul artıq qalır? 2 molekul hidrogen artıq qalır. Deməli, neçə molekul maddə alınar? İkincinin cavabına baxın. Hansı maddədən neçə molekul artıq qalır? 2 molekul hidrogen artıq qaldı. Bunu bildik. İndi birinci müddəaya baxaq. Yenidən reaksiyanı yazıram. Üzərinə gəlsin. 3 hidrogen atom molekulu əmələ gəlir 2 amoniak molekulu. Bildirilir ki, neçə molekul maddə alınır. Maddə alınması artıq qalan maddəyə görə hesablaya bilmərik. Bizə hidrogen artıq qalmışdır. Düzdür? Buna görə hesablamayaq. Azota görə hesablayaq. 1 mol azot qarşılıqlı təsirdə olanda molekul görürük ki, neçə molekul azot alınır? Amoniak alınır. 2 molekul amoniak alınır. Bəs bizə şərtdə bildirilir ki, reaksiyaya 2 molekul azot daxil olsun. 2 molekul azot reaksiyaya daxil olanda neçə molekul amoniak alınır? X molekul. X bərabərdir 2 vurulsun 2 böl 1. 4 molekul, deməli amoniak maddəmiz alınacaq. 2 molekul hidrogenimiz artıq qaldı. Yəni artıq qalana görə hesablaya bilmərik. Məsələn, mən hesablaya bilmərəm. 3 molekul hidrogen qarşılıqlı təsirdə olanda 2 amoniak əmələ gəlsə 8-də nə qədər olur? Çünki bu maddədən müəyyən miqdar artıq qalıb da, yəni. Üçüncü müddəyə baxaq. Artıq qalan maddə ilə reaksiya nəticəsində alınan maddə qarışığını. Artıq hidrogenimiz qalmışdı. Əmələ gələn maddə də amoniakdır. Hidrogenlə amoniak qarışığı biz demişik, qarışıq dərsində var idi. Hidrogen elementdir, amoniak isə birləşmədir. Bu necə qarışıq olar? Element birləşmə qarışığı və cəmi atom sayını müəyyən edin. Deməli, bizim 2 molekul hidrogenimiz artıq qalmışdı və reaksiya nəticəsində bayaq gördüyümüz kimi 4 molekulda amoniakımız əmələ gəldi. 2 molekul hidrogenda neçə atom var? 2 vurulsun 2. 4 atom və 4 atom amoniakımızda, 1 atom amoniakda görürük ki, deməli, daha doğrusu 1 molekul amoniakda 4 atom var. 1 azot atomu, 3 hidrogen atomu. Bəs 4 mol amoniakda neçə olar? 4 vurulsun 4, yəni 16 atom. Üzərinə gəlinsin 4 üzərinə gəlsin 16, ümumilikdə 20 atom olacaqdır. 8-ci suala baxaq. 8-ci sualda bizə
birləşmələr və birləşmənin adı verilmişdir. Birləşmənin formulu və adı. İlk orta fosfat turşusu. Orta fosfat turşusu 3 əsaslı turşudur. Yəni 3 hidrogen atomu var. H3PO4. Kimya formulu belədir. İkincisi, deməli formul verilib. Kalsium xlor 2. Kalsium xlor 2 adı kalsium xloriddir. Kalsium xlorid. Üçüncüsünə baxaq, kalsium OH2. Kalsium OH2-nin adı deməli kalsium hidrooksid. Kalsium hidrooksid. Magnezium hidroksidin formulu magnezium OH2. OH qrupu hidroksid qrupudur. Deməli, hidroksid qrupun valentliyi 1-dir, magnezium valentliyi 2-dir. Ona görə də hidroksid qrupunun indeksinə 2 düşür, yəni 2 yazılır. Magnezium 2 valent 2 ilə 1 üçün ortaq məxrəc, ən kiçik ortaq məxrəc 2, 2 2-yə 1 dəfə bölünür, magneziumun indeksinə yazılır. 2 1-ə 2 dəfə bölünür, OH-ın indeksinə yazılır. Sonuncusu isə sirkə turşusu. Sirkə turşusu məişətdə istifadə olunan kimya birləşmələr bölməsinə keçmişdir. CH3COOH kimya formulu bu şəkildədir. Keçək növbəti sualın izahına. 9-cu sual. 9-cu sualda bizə 3 atom modeli verilmişdir. X, Y, Z elementlərinin atom modeli. Və diqqət yetirsək, birinci modeldə, ikinci modeldə və üçüncü modeldə proton sayıları görürük ki, bərabərdir. 8 proton. Hesablasaz görə bilərsiniz də, yəni proton sayıları hər üçündə 8-dir. Və narıncı, qırmızı deyək də, qırmızı rənglə verilmişdir. Üzərində də yazılıb. Deməli, hər üçü 8 protonu olduğuna görə biz də bilirik ki, deməli, birinci suala baxaq, hər üçü eyni element ola bilərmi fikrini əsaslandır. Ümumiyyətlə, proton sayı bərabərdir sıra nömrəsi, bərabərdir nüvənin yükü. Yəni, nüvəyə yükü verən protondur da, neutron yüksüz olduğuna görə nüvə yükü dedikdə proton nəzərdə tutulur. Deməli, ümumiyyətlə, əziz şagirdlər, proton sayı elementin dövrü sistemində yerləşdiyi sıra nömrəsidir. Məsələn, hidrogen Mendeleyevin dövrü sistemi cədvəlində birinci sırada yerləşir. Yəni, proton sayı 1-dir. Əgər elementin proton sayıları eynidirsə, deməli, o eyni element atomudur. Eyni element atomundan söhbət gedir. Proton sayı eyni olduğuna görə, bəli, söhbət eyni element atomundan gedir. Yəni, atomlar eyni ola bilər. Keçək. Deməli, bu atom modelinə əsasən diqqətlə baxsaq, daha doğrusu, hər üçünün 8 protonu oldu. Proton sayıları X, Y, deməli, Z-in proton sayıları bir-birinə bərabərdir. Proton sayıları bərabərdir. Neutron sayılarına diqqət etirsək, protonun X-in neutron sayı, deməli, X-in neutron sayı 8-dir, Y-in neutron sayı 9-dur, Z-in neutron sayı isə 10-dur. Deməli, biz, əziz şagirdlər, burada ikinci suallara baxaq. Hər üç atomun proton sayını, neutron sayını və kütlə ədədini müəyyən edin. Proton sayılarını müəyyən etdik, neutron sayılarını da müəyyən etmişik. Kütlə ədəddəki proton və neutron cəminə bərabərdir. Deməli, X-in 8 protonu var, bayaq yazmışdıq, 8 neutronu var, cəmi 16. Kütlə ədədi X-də 16. Y-in, doğrusu X-də, Y-in kütlə ədədi 8 protonu var, 9 neutron, 8, 9, cəmi 17 kütlə ədədi. Deməli, Z-in isə kütlə ədədi 8 proton, 10 neutron, 10 üzərinə gəlsin 8, 18, deməli, Z-in kütlə ədədidir. Müqayisə etdik. Yəni, müqayisə etdikdə Z-in kütlə ədədi böyük olur Y-dən, Y-inki X-dən. Proton sayıları bərabərdir. Neutron sayıları da ki, Z-in neutron sayı böyükdür Y-dən, o da böyükdür X-dən. Daha sonra keçək üçüncü müddəaya. Hər üç atomun eyni olan zərrəcik sayılarını müəyyən edərək. Deməli, eyni olan zərrəcik nədir? Protonlar üçündə də eynidir. Yəni, izotopdurlar. Eyni fərqli olan xassələr. Biz də dedik ki, izotop atomların kimyəvi xassələri eyni olur. Yəni, eyni olan kimyəvi xassədir. Fərqli olan isə fiziki xassədir. 10-cu suala baxaq. 10-cu sualda bildirilir ki, qabda pH bərabərdir 2 olan 200 ml məhlul verilmişdir. Deməli, əziz şagirdlər, pH 7, 7-dən böyük və 7-dən kiçik ola bilir.
7-dən kiçik olduqda, pH kiçikdir 7 olduqda mühit turşu olur. pH bərabərdir 7 olduqda mühit neytral olur. pH böyükdür 7 olduqda mühit deməli əsası olur. Bizə şərtdə bildirilir ki, pH bərabərdir 2. Yəni pH 7-dən kiçikdir. 7-dən kiçikdirsə mühit nə olar? Turş mühit. Göy lakmus kağızının rəngi və mühit. Mühit turş mühitdir. Göy lakmus kağızı da kitabda da verilib. Turş mühitdə qırmızı rəngə boyanır. İkinci suala baxaq. Fenolftalin və metil oranj hansı rəngdə olur? Əgər mühit turşdursa, fenolftalin turş mühitdə kitabda da cədvəldə verilib, rəngsiz olur. Metil oranj isə turş mühitdə qırmızı rəngli olur. Üçüncüyə baxaq. Bu məhlulun üzərinə hansı maddənin məhlulundan əlavə etsək neytrallaşma baş verər? Fikrinizi əsaslandırın. Ümumiyyətlə neytrallaşma reaksiyaları nə idi? Neytrallaşma reaksiyası turşu və əsas arasında olan reaksiyadır. Məsələn, natrium OH deməli əsasdır. H-xlor isə turşudur. Natrium xlor əmələ gəlir su. Duz və sunun əmələ gəlməsi ilə deməli baş verən reaksiyadır da, yəni əsas arasında, əsasla turşu arasında baş verir, duz və su əmələ gəlir. Əgər neytrallaşma reaksiyasıdırsa, mühitimiz turşdur, yəni mühitdə turşu daha çoxdur. Turşumuz varsa nə çatışmır? Deməli, mühitə biz əsas qələvi əlavə etməliyik ki, mühit neytrallaşma baş versin. Deməli, neytrallaşma reaksiyası turşu və əsas arasında baş verdiyinə görə, turşunun mühitdə bilirik ki, mühitdə turşu var. Deməli, nə çatışmır? Biz ora nə əlavə etməliyik? Əsas əlavə etməliyik. Keçək ardına, sualın ardını izah etməyə. Dördüncü müddəyə baxaq. Qaba qələvi məhlul əlavə etdikdə hidrogen ionlarının sayı necə dəyişir? Dəyişməsi səbəbi. Deməli, qabıda turş mühit var idi, turşu var idi. Biz ora qələvi əlavə etsək, bayaq dediyimiz kimi mühitdə nə olar? Neytrallaşma baş verər. Deməli, hidrogen ionlarının sayı, yəni azalar. Mühit neytrallaşdığı üçün hidrogen ionlarının sayı OH ionlarının sayına bərabər olacaq. Ona görə də yəni mühit neytrallaşdığı üçün hidrogen ionlarının sayı azalır. Beşinciyə baxaq. Məhlulun pH-ını və həcmini nəzərə alaraq, deməli məhlulun pH-ı neçə idi? 2 idi və həcmi səhv eləmirəmsə 200 ml idi. Deməli bizə bildirilir ki, nəzərə alaraq A. pH bərabərdir 12 olan 200 ml məhlul əlavə etdikdə mühiti müəyyən edin. Deməli, əziz şagirdlər, belə bir qayda var ki, pH-ımız 7-dir, düzdür? 2 sol tərəfdədir, 12 sağ tərəfdədir, amma hər ikisi eyni məsafə ilə. Yəni 7 üzərinə gəlsin 5, bu da 2 üzərinə gəlsin 5, 5 məsafə ilə. Deməli, turşu pH bərabərdir 2 olanda mühit turş olur. pH 12 olanda mühit nə olur? Əsası olur. Yəni əsas turşu. Turşumuz var idi. Biz mühitə pH bərabərdir 12 olan, yəni əsas əlavə etmişik 200 ml. Əsasla turşunun, yəni həcmi bir-birinə bərabərdir və məsafəsi də eynidir. Həcm bərabərdirsə, turşunun həcmi də 200 ml-dir. Deməli, əsasın da həcmi 200 ml-dir. Burada tam neytrallaşma baş verəcək. Tam neytrallaşma baş verər. Heç bir, yəni nə turşudan, nə əsasdan artıq qalmaz. Neytrallaşma baş versə mühit nə olar? pH bərabərdir 7, mühit neytral. Keçək B variantına. B variantında bildirilir ki, pH bərabərdir 12 olan 300 ml məhlul. pH-ımız turşunun məhlulu, turşunun pH-ı 2 idi. Həcmi nə qədər idi? 200 ml. İndi bizə deyir ki, pH bərabərdir 12. pH əgər 12-dirsə, deməli, nə əlavə eləmişik? Əsasi mühitdir də, əsas əlavə etmişik. Həcmi isə 300 ml. Deməli, indi uşaqlar diqqətlə qulaq asın. Əgər pH-ımız əsasidirsə, daha doğrusu mühitə əsasi əlavə etmişik, amma həcmlər, məsafələr eynidir. 7-dən 5 məsafə pH turşudur, 5 məsafə deməli əsasdır. Amma gəlin həcmlərini müqayisə edək. Həcmləri turşunun həcmi 200 ml-dir, əsasının həcmi isə 300 ml-dir. Neytrallaşma tam baş verəcək, amma nədən artıq qalar? Deməli, əsasımızdan 100 ml artıq qalar. Deməli, əsasımızdan 100 ml artıq qalarsa, neytrallaşma tam baş verir, amma mühit əsasi mühitdir. Çünki müəyyən qədər orada əsas artıq qalıb. Deməli, C variantına diqqət yetiririk. Bizim turşumuzun pH-ı, pH bərabərdir 2, həcmi 200 idi, yenidən yazaq. Və bizə bildirilir ki, bura pH bərabərdir 12 olan, yəni mühit nədir? Əsasi mühitdir. Çünki pH-ımız 7-dən böyükdür.
100 millilitr, deməli 100 millilitr əlavə etdik. Məsafələr eynidir. Yəni pH 7-dən 5 məsafə turşudur, 5 məsafə əsasımız. Amma diqqət yetirək indi həcmlərə. Həcmlərə diqqət yetirək. Turşunun həcmi daha çoxdur əsasın həcmindən. Deməli burada neytrallaşma qismən baş verəcək. Əgər turşunun həcmi çoxdursa əsasın həcmindən neytrallaşma tam baş verməz. Tam baş verməz, qismən baş verər, amma mühitdə turşu artıq qalır. Neçə millilitr artıq qalır? 100 millilitr. Çünki 100 millilitri neytrallaşar, 100 millilitr də artıq qalır. Turşudan artıq qaldığı üçün, yəni turşumuz çox olduğuna görə mühit nə olar? Turş mühiti olar.